بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، keçən dərslərdə qardaşlar keçdik ki, günahlar çox çirkin insanın bulaşdığı əməllərdəndir. Bir insan bu çirkin əməllərə əgər bulaşarsa, o insan ahirətdən qabaq bu dünyada böyük müsibətlərlə qarşılaşır. Bu günahların çox pis aqibəti var insana və yaşadığı cəmiyyətə. Bu haqda keçən dərsimizdə danışdıq. Bu dərsdə də istəyirəm çox önəmli bir məsələyə toxunam. O məsələ ki, bizlərə yardım eləyir. Qaydalardır. Əgər o qaydaları biz riayət etsək, bizlərə yardım edər ki, əslində günah etməyək. Günahlara düşməyək. Bizləri günahlardan xilas edəsi 10 dənə sizə qayda demək istəyirəm Allah təalanın izni ilə. Və bu qaydaları çox qısa şəkildə izah edəcəm ki, yadda qalsın və vaxtı çox aparmasın. Tamam mı, qardaşlar? Tamam. Deməli, mənlə barabar fikir verin bu qaydalara. Əgər bu 10 dənə qaydanı əzbərləyə bilsəniz, bu 10 dənə qaydanı Allahın köməyi ilə yadda saxlaya bilsəniz, inşallah Əzzə və Cəllə Allahın haram etdiyi şeylərdən, sözlərdən və əməllərdən xilas olacaqsınız və üstəlik də Allahın sevincinə, sevgisinə nail olacaqsınız bu günahları tərk etməklə. İnsanı günahlardan xilas edən 10 dənə qayda. Birinci qayda, qardaşlar, günaha düşməmən üçün, günahdan qorunman üçün Allaha dua etmək və əsla bunu unutmamaq. Dua edəndə Allah Əzzə və Cəllə yalvarırsan ki, ya Rabbi, məni günahlardan xilas elə. Allah Əzzə və Cəllə Qurani Kərimdə buyurur, qardaşlar, وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَانِ Qullarım, məni səndən soruşsalar, onlara de ki, mən onlara yaxınam. Onların yalvarışlarını, etdiyi duaları eşidirəm və ona cavab verirəm. Başqa bir ayədə Allah Azza və Cəllə buyurur, وَقَالَ رَبُّكُمُ دُعُونِي أَسْتَجِبْ لَكُمْ Rabbiniz buyurur ki, dua edin, mən də dualarınızı qəbul edin. Müsəlmanın ən böyük silahı nədir? Dua. Eşitmədir, dua. Müsəlmanın ən böyük silahı duadır. İbadətin ta özü duadır. Necə ki, hədisdə gəlir, Peyğəmbər s.ə.v. buyurur, الدُعَا هُوَ الْإِبَادَ Dua, ibadətin ta özüdür. İkinci qayda. Əgər bir günaha düşdünsə, anında o günahı tərk elə. Yəni, sən demə ki, cümə günü tövbə eləyərəm, Ramazanda tövbə eləyərəm, həccə gedəndə tövbə eləyərəm və yaxud da sabah tövbə eləyərəm, bir saatdan sonra tövbə edərəm və yaxud da tərk edərəm. Anında günahı tərk elə. Anında günahı tərk elə. İkinci qayda nədir? Anında günahı tərk eləyirsən, sonraya saxlamırsan. Misal, bir insan baxırsınız, qardaşlar, siqaret çəkir. Siqaret çəkəndə anında hökmünü bildirsə, sən demə ki, paçqanı bitirim, və yaxud da əlindəki bu siqareti çəkim, bitirim, sonra tərk edəcəm, xeyr. O zaman sən tərk edə bilməyəcəksən. Anında nə edəcəksən? Anında günah tərk edəcəksən. İkinci qayda bu idi. Üçüncü qayda. Bir də o günaha qayıtmamağa özünə söz verəcəksin. Bir də o günaha qayıtmamağa özünə nə edəcəksən? Söz verəcəksin. Allah Əzzə və Cəllə Qurana Kəmdə nə buyurur? Kişilərin sifətini, möminlərin sifətini, dindar insanların sifətini vəsf edərək
onlar verdikləri sözlərə əsla müxalif çıxmazlar. Başqa bir ayda Allah Azza ve Celle buyurur, verdiyiniz sözlərə riayət edin. Üçüncü qayda nə idi, qardaşlar? O günaha bir də qayıtmamağa, özünə söz verirsən. Dördüncü qayda, etdiyin günaha görə mütləq peşman olursan. İnsan günah edəndə peşman olmadısa, o günaha qayıtmağı mütləqdir. Mütləq o günaha insan qayıdır. Çünki bəzi sələflərdən bəziləri deyir ki, elə tövbə qardaşlar, elə tövbə peşmançılıq deməkdir. Günahından peşman olmayan insan əsla o günahı tərk eləyə bilməz. Sən yolda gedərkən bir naməhrəmə baxa bilmiş ola bilərsən. Ola bilsin ki, baxdın. Əgər sən baxdıqdan sonra anında peşman olsan, inşallah növbəti dəfə baxmayacaqsın. Çünki peşmançılıq insanı xilas edir günahlardan, qardaşlar. Neçənci qayda idi bu? Dördüncü qayda. Beşinci qayda, günah etdinsə və yaxud da etmədinsə, gündəlik ən çox əməlini istiğfarla keçir. Əstəğfirullah və ətub ilə. Əstəğfirullah ləzim əlləzi lə iləhə illə hu və ətub iləyib. Əstəğfirullah. Ya Rabbi, sən məni bağışla. Ya Rabbi, sən mənim günahlarımı keç. Günün çox hissəsini nə ilə keçirəcəksən? İstiğfarla. Allah Azza və Cəllədən bağışlanmaq diləməklə. Hədisdə gəlir, qardaşlar, səhih hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, mən bir məclisdə 70 dəfədən çox Allaha istiğfar edirəm. Rasulullah sallallahu aleyhi və sələm daha bu. Kimdir? Muhammed sallallahu aleyhi və sələm. Bir gündə və yaxud da hədisin bəzi ləfslərində gəlir, bir məclisdə Peyğəmbər sallallahu aleyhi və sələm 70 dəfə Allahdan bağışlanmaq diləyərdə istiğfar edərdə. Dördüncü qayda idim bu. Altıncı qayda, qardaşlar, əgər günahlardan xilas olmaq istəyirsənsə, fərz ibadətlərinə fikir verəcəksən. Heç bir fərz ibadətlərində səhlənkarlıq etməyəcəksən. Namazlarını vaxtı-vaxtında qılacaqsan cəmaat şəkilində. Orucu vaxtında tutacaqsan və bütün qaydalarına, şərtlərinə, rükunlarına riayət edərək. Zəkatı vaxtında verəcəksən, pul imkanın oldu və şərtləri yerində oldu, həccə tələsəcəksən və əsla tövhid məsələsində səhlənkarlıq etməyib, şirki aparan bütün vəsilədən uzaq duracaqsan. Bu, 5-ci qayda mı? 7-ci qayda. Salih insanların məclisində oturmağa həris olacaqsan. Salih insanlarla, təqvalı insanlarla oturub duracaqsan. Əməli salih insanlarla oturub duracaqsan, iman əhli ilə oturub duracaqsan, o zaman Rabbim səni xilas edəcək günahlardan. Hədistə gəlir, Əl-mər'u alə dini xalilihi fəliyənzur əhədukum mən yuxalil. Kişi dostunun dinində olar, sizdən biriniz baxsın ki, kiminlə dostluq eləyir. Dost kimi, qardaşlar, insanın islahına və fəsadına səbəb olan heç bir zahir səbəb yoxdur. Dost kimi, bu qaydanı unutmayın, insanın islahına və fəsadına zahir səbəb yoxdur. İnsan, salih insanla dostluq etdinsə, sən bu dostluğu dəyərləndirdinsə, Rabbim səni salih bəndələrindən edir. Pis insanların yanında oturdunsa, fasiqlərin, kafirlərin və əxlaqsız insanların yanında oturub durdunsa, sən onların mislində olursan. Ona görə, nəinki günah tərəfdən, qardaşlar, nəinki günah tərəfdən, eyni zamanda əməl tərəfdən də bir gün olar kim olursan. Bir gün, iki gün, üç gündə olmasa da, bir müddət keçdikdən sonra onların kopyası olursan, olar kimi. Ona görə Allah Azza və Cəllə Nisa surəsində buyurur, وَقَدْ نَزَّلَ عَلَيْكُمْ فِي الْكِتَابِ أَنْ اِذَا سَمِعْتُمْ آيَاتِ اللَّهِ يُكْفَرُ بِهَا وَيُسْتَهْزَعُ بِهَا فَلَا تَقْعُدُوا مَعَهُمْ حَتَّى يَخُضُوا فِي حَدِيثٍ غَيْرِ Size kitabda nazil ettik ki, siz oturmayın Allah'ın ayelerini
ayələrini ələ salanlarla, Allahın ayələri şəriəti ilə istihza edənlərlə oturub durmayın. Hətta onlar o batillərini davamlı şəkildə danışmalarına səbəb olmayın. Allah Azəvə Cəllə buyurur ki, möhtərəzə arasında qardaşlar, əgər otursanız, onda siz də onlar kimisiniz. Onlar qədər sən günah qazanırsan, zaman keçdikcə də, əgər sən onları tərk etməsən, onlardan biri olacaqsan. Biz belə adamları çox görmüşük qardaşlar. Məscidə gələn vaxtları, maşallah, təbarakallah, namazları yerində, dilini qoruyur, gözünü qoruyur, əlini qoruyur, ayağını qoruyur, bütün haramlardan. Nurani bir insan elə ki, məsciddən uzaqlaşır, xüsusən də gənc təbəqələrini deyirəm, fisq əhlinin oturub durur, fasiq adamların oturub durur, əxlaqsız adamların oturub durur, Allahdan həqiqi şəkildə qorxmayan insanların irtibatda və əlaqədə olur, baxırsan, hər keçən gün daha da pisləşir bu insan. Hər keçən gün imanı daha da zəifləyir, hər keçən gün Allahın şəriətindən daha da çox uzaqlaşır. Hətta o səviyyə çatır ki, namazları vaxtından keçirir, iki namazları birləşdirir, qıldığı namazı, sünnələri tərk edir. Zaman-zaman içində axırda görürsən, olur bir dənə fil-filo, bir dənə səy, bir dənə baxırsan, həmən o əxlaqsız insanların biridir. Hətta elələrini görmüşük ki, Allah qorusun qardaşlar, belə olmaqdan. Elələrini görmüşük ki, sonra İslamın əleyhinə başlayıblar hərəkət eləməyə. Sonra o günə düşüb ki, içib-içib, kələz kimi, ilan kimi yollarda sürünüb. Allahın dinindən uzaq durmağın aqibəti budur. 9-cu qayda və yaxud da 8-ci qayda. 8-ci qayda pis insanların məclisindən uzaq duracaqsan. Demirəm, ha, pis insanların yanına getmə və yaxud da onlara yaxınlaşma. Onların məclisindən və kimliklərindən, toplantılarından, qruplarından nə edəcəksən? Uzaq duracaqsan. Əsla pis insanların, əxlaqsız, imansız insanların oturub durmuyor. İnsana bu böyük zərəli var, qardaşlar. Onların yanında oturduğun zaman özünü bəyənməyə başlayırsan, günahlarına göz yummağa başlayırsan, özün xeyr içində olmağını güman edirsən, tövbəni gecikdirirsən, ibadətdə səhlənkarlıq edirsən və etdiyin ibadətlərdən həzz və ləzzət almırsan, olunan nəsiyyətlərə qarşı qəlbin daşdan daha sərt olur. Pis dostdan oturub durmağın aqibəti budur. 9-cu qayda. Nəfsini hər keçən gün hesaba çəkəcəksən. Hər keçən gün nəfsini hesaba çəkəcəksən. Əsla nəfsini hesaba çəkməkdən vaz keçməyəcəksən və bu yolda səhlənkarlıq etməyəcəksən. Necə hesaba çəkəcəksən? Bayaq dediyim şeylər səndə varmı, yoxdurmu? Daima onları nəzarətə alacaqsan. 10-cu qayda Sələf-ü Salihin kitablarına möhkəm sarılacaqsan. Kitab və sünnəni sələfin fəhmi ilə ərz edən kitabları oxuyacaqsan və gündəlik nə qədər işin olursa olsun, onları oxumaq üçün, onları anlamaq üçün, əməl etmək üçün çalışacaqsan. 10 dənə qayda. Əgər kim bu 10 dənə qaydaya həyat tərzində fikir verərsə, riayət edərsə, əmin olsun ki, Allahın qəzəbinə düşər edici heç bir şeyə o insan bulaşmayacaq. Təkrar sayıram və yadınızda saxlayın. Çünki sonra soruşacağım. Hakim. Sonra nə edəcəm? Soruşacağım. Mən soruşacağım. Birincisi, dua edəcək. Birincisi, dua. İkincisi, günah tərk olunacaq. Günahın tərk olunması. Üçüncüsü, söz verilməsi ki, əsla bu günaha qayıdılmayacaq. Dördüncüsü, peşman olmaq. Beşincisi, çoxlu istiğfar etmək. Altıncısı, fərz ibadətlərdə səhlənkarlıq etməmək. Fərz ibadətlərini gözəl şəkildə əda etmək. Yedincisi,
Salih insanlarla oturup durmak. Səkkizincisi, pis insanlardan uzaq durmaq. Doqquzuncusu, nəfsi hesaba çəkmək. Onuncusu isə kitab və sünnə və sələfin fəhmi, kitab və sünnəni sələfin fəhmi ilə ərz edən kitabları oxumaqda səhlənkarlıq etməyəcək. Allah Azza və Cəllə bizləri istifadələrdən etsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizə əməl etməyi nəsib eləsin, Amin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Və sallallahu və səlləm və barik alə nəbiyyə Muhammed və alə əlihi və ashabihi əcməyin.